Hörmətli Azərbaycanlılar, bugün Azərbaycan xalqı, Azərbaycanımız ciddi təhlükədədir. Açığını sizə deyim, bu iki gəncin başına gələn əhvalat məni çox silkələdi. Doğrudan da faciəli bir durumdadır Azərbaycan. Azərbaycanlılar, Azərbaycan xalqı, onu bilin ki, hər birinizin evladınız, hər bir vətəndaş təhlükədədir bugün Azərbaycanda. İlham Əliyev və onun ətrafındakı banditlər Azərbaycan xalqın terror edir. Və bugün həmin banditlər onu da bilirlər ki, ya bilmirlər, bilsinlər ki, onların evlatları, onların ailələri də eyni təhlükədədir. Süni şəkildə Azərbaycan xalqını bir-birinə düşman edən, Azərbaycanın içindəki vətəndaşları bir-birinə düşman edən bu sistem, onu bilmir ki, bu sistemin başında duranın ailəsi özü belə təhlükədədir. Azərbaycanı günü gündən Suriyaya, Əfqanistana, İraqa çevirmək istəyən bu rejim durmalıdır. Durmasa, doğrudan da faciəli, dəhşətli sonuçlar gözləyir Azərbaycanı. Oturun, hamınız, mən də içində olmaqla, hamımız yaxşıca fikirləşək və görək Azərbaycanı bu bəladan necə qurtarmalıyıq. Müxalifəti də, iqtidarı da, sadə vətəndaşı da, ziyalısı da, fəhləsi də, hər bir Azərbaycanlı bu faciə üstündə fikirləşib qərar verməlidir. Bu rejim qalsın, yoxsa bu rejim getsin. Bunun üçün mübarizə etmək lazımdır. Hər tərəfli, hər kəs mübarizəni davam etdirməlidir. Bugün deyirəm ki, bugün tutulan bu gənclər tək deyil. Azərbaycanda hər bir gənci bu durum gözləyir.